Media haqqında yeni qanun, mətbuat azadlığının təmin olunmasını nəzərdə tutan sistem və prinsiplərin saxlanılması, medianın fəaliyyətinin tənzimlənməsi kimi vacib məqamlarla bərabər yeniliklər də nəzərdə tutulub. Çap medianı və onlayn media subyektlərinin fəaliyyətinin təkmilləşdirilməsi məqsədilə bir sıra mütərəqqi normalar müəyyən edilib və ekspertlər hesab edir ki, media qanunvericiliyinin təkmilləşdirilməsi günün ən vacib tələbidir. Mediyanın indiki vəziyyəti, texnoloji sistemin mobilləşməsi, media hakimiyyət, media-dövlət münasibətlərinin yeni mərhələyə yüksəlməsi media haqqında qanunun yenilənməsini ləbüd edir. Ekspertlər hesab edir ki, media haqqında yeni qanunun fəlsəfəsində jurnalistlərin məlumat almaq və yaymaq hüququ, təhlükəsiz fəaliyyəti və məsuliyyəti dayanmalıdır. Bu baxımdan yeni qanun ilk növbədə mətbuat azadlığına təminat verməlidir. Jurnalistlərin sərbəst fəaliyyəti üçün Azad şəkildə öz vəzifələrini icra etmələri üçün təhlükəsiz şəkildə öz fəaliyyətlərini yerinə yetirə bilmələri üçün qanun şərait yaratmalıdır, amma təbii ki, həm də onların məsuliyyətinin hüdudlarını göstərməlidir. Yeni qanunla media reestr sisteminin yaradılması media subyektlərinin, o cümlədən yeni yaranmış onlayn media subyektlərinin də fəaliyyət və hüququnu müəyyən edəcək. Başqa sözlə yeni qanunda jurnalistlərin əmək hüquqlarının qorunması, sosial müdafiəsi Gələcəkdə pensiya təminatı üçün vacib məqamlar öz əksini tapacaq. Qanunda jurnalistlərin fəaliyyətini məhdudlaşdıran hər hansı bir maddə olmasa da, bu jurnalistləri məsuliyyətdən azad etmir. Bəzən peşəkar jurnalistlər kaotik bir proseslərin içərisində yer alan sıradan bir qələm sahibləri ilə eyni tutulur və bu da nəticə itibarlılıqda çox ciddi problemlərin yaranmasına ə, zəmin yaradır. Bədin media registrinə daxil olması Ə, az gələ hansı məhdudiyyətlərin yaradılmasından eyniləşdirilirlər. Media rejestrinə daxil olmamaq kimisə qanunun tələblərindən kənara çıxmağa belə deyək imkan yaratmır. Ekspertlər hesab edir ki, iqtisadi və hüquqi baxımdan əsaslandırılmış informasiya bazasının formalaşdırılması media sahəsində qarşıya qoyulmuş məqsədlərə çatmağa imkan verəcək. Media subyektlərinin və media sahəsində işləyən şəxslərin fəaliyyətinin ha belə media sahəsində yeni informasiya kommunikasiya texnologiyalarının və İnnovasiyaların tətbiqinin stimullaşdırılmasına şərait yaradacaq. Nəyleseva Rüfət Məmmədov, A TV xəbər.